Vaxtınız xeyir olsun əziz izləyicilərimiz. Yeni bir mənzildən salamlayıram sizləri. Xırdalandayıq mərkəzdə. Parkın 50 metr, 60 metr məsafədə yerləşir. Mənzilimiz 110 kvadratdır. Qubça əldədir, ipotekaya yararlıdır. Gördüyünüz kimi geniş bir salonumuz var. Təmiri çox yüksək səviyyədə aparılmışdır. Divar kağızından tutmuş bütün materiallar hamısı bahalıdır. Buradan keçək mənzilimizin geniş bir mətbəxi var. 110 kvadrat dediyim kimi 3 otağa düzəlir. Bütün metlav olan yerlər isti poldur. Tavanımız gözəl işıqlandırma ilə təchiz edilmişdir. Divarda çılçıraqlar asılıb. Geniş salonumuz var. 28 kvadrata yaxın. Buradan keçdik mənzilimizin dəhliz hissəsi isti poldur yenə. Bütün kermogranit olan yerlər. Bura mənzilimizin hamam sanuzel bir yerdə. Gördüyünüz kimi bahalı kermogranitdən işlənilib. Burada mənzilimizin yerləşir uşaqlar üçün yataq otağı. Belə bir geniş yataq otağımız var. Burada böyüklər üçün yataq otağı yerləşir. Yenə qarşısında eyvanı var. Binanın qarşısı açıqdır, gün düşən bir mənzildir. Heç bir mənə yoxdur. Kum xətləri çəkilir. Bir də geniş yataq otağımız var.